Hər getdiyimiz yer bir nağıl kimi gəlir bizə valla. Dağı, daşı, bərəkətli torpağı, bol neyməti və əsil sərvəti olan insanlarıyla. Nə gözəlliyinə doyum olur, nə də ki insanlarına. Odur ki, masallı nağılı davam edir. Səbuhinin masallı nağılı davam edir. At arabasıyla şəhəri dolaşan kişi nələr danışdı? Tarixi nadir kitabının əsli tapıldı. Beşiyi masallıda bir şair düzəldirmiş. Papaqçı Zahidin zəmbil papağı. Halay folklor ansamblının məharəti. Məşhur isti sudan sonra. Birazdan. A la República Dominicana, la casa del merengue y la casa de la bachata. Assalamu aleyküm. Necəsiz? Eşq olsun masallının nə kəndi? Rüdəkənar, Çayqırağı kəndi, Rüdəkənar. Rüdəkənar. Eşq olsun kişiyə. Salam əleyküm. Necəsiz? Yaxşı olasınız. Nə var, nə yox? Neynisiz, nə tərsiz? Əsərbatlı maşırıda. Malqara üçün ot yığırıb. Əcəb edirsiniz. Allah çörəyə üzü bol eləsin. Bir-iki ağız eləyək gedək usta. Sən qabaqdasan da, səndən danışaq. Olar? Ya Allah, usta, çıxa bilərəm də sənin yanına. Nə var, nə yox? Sağlıq, salamatçılıq. Salamatçılıqdır. Bəli, bəli. Adın nədir atam? Adım Bayramdır. Bayram. Subaysan, evlisən? Evliyəm. Neçə uşaq var? Bir uşaq var. Maşallah. Oğlandır, qızdır? Qız uşağıdır. Qız uşağıdır. Neçə yaş var? Bu ayın 29-u 1 yaş tamam olacaq. Oh, can. Allah xeyirli. Can, ara gedək? Qoy bir bayram qardaşı danışdıraq da. Görək, nə var, nə yox, nə dərdçəri var. Nə dərdçərim var? Ev anmaqlar yoxsa deyirik. Əcəb et. Təsərrüfatla məşğul idi. Hə. Bəli. Nəsə sözün varmı bizə? Sağ olun, sağ olun, sağ olun. Bəli. Bəlkə Bəxtiyara deyəcək nəsə sözüm. Sağ olun, apara qarşımız. Sizə özünə bir can sağlayacaq, sağ olun. Bəs mənə nə deyirsən? Sağ ol, salamatçı, şofer qarşımıza elə çıxan bir. Hə, sağ ol, çox sağ ol. Bayram, sən indi bu samanı gedib biçmisən, indi aparsan Malqarıya. Bax bu, o da sizindir. Bu bayramındır, o da kimindir? Əlinindir, Əli. O da Əlinindir. Əli, Allah canını sağ eləsin. Sizin neçə övlad var? İki övlad var sizin de. Maşallah, Allah saxlasın. Bəxtiyar, bu saman üstündə at belində gəzməyin ayrıca bir dadı var ha. Biz ardayıq. Mahmuda var, Mahmuda var. Mahmuda var. Bəli. Amma siz ardansınız? Biz Rüdəkənardan. Rüdəkənardan. İndi Rüdəkənara gəlirsiniz. Bəli, qonşu kənddir. Bu qabaqda 300 metrlik dönürük Rüdəkənara. Hörmətli tamaşaçılar, Masallıda Mahmuda var kəndindən üzü o yana Rüdəkənar kəndinə gedirik. Səyahətimiz hələ davam eləyir. At belində, saman üstündə. Getdik. Ya Allah. No, nə deyirsən buna? Mahnı bilirsən, dağların başı qışda qar olar. Oxu hələ bir. Yar yarı görməsə rəngi saralar. Yar yarı görməsə rəngi saralar. Bəzən bəxtiyar səbuysiz qalanda rəngi saralmaz onun bir baş qaralar. Onun rəngi saralmaz bir baş qaralar. Gəl maralım, gəl maralım, gəl. Gəl bəxtiyarım, gəl Əli qardaş. Allah sizi sağ eləsin bu masallıda. Hey, hey, sualım var, davam eləyin. Ay cəmat, masallıdayıq biz. Bəxtiyar da at belində, Səbuhi də at belində. Günlər keçir, aylar keçir, sualım var, davam edir. Voy a cantar esta canción con mucho cariño de mi corazón.
a la República Dominicana. Adətən deyirlər ki, mən Tarixi Nadir kitabını vərəqləmişəm. Oradakı mətləblərdən baş açmışam. Amma sənin danışdıqlarından baş aça bilmirəm. Soruşanda ki, ay balam, bu Tarixi Nadir nə kitabdır? Belə ki, anlamaqdan söz düşəndə əsas meyar olur. Onda da zarafata salıb cavab verirlər ki, bəs 2-3 səhifədən ibarət bir kitabdır. Məsələ burasındadır ki, bizim bu söhbətin həqiqisini, daha doğrusu, həqiqətini tapmışıq. Elə isə, eynəklərinizi də taxıb ekrana yaxşı-yaxşı baxın. Səbuhi Tarixi Nadiri vərəqləyəcək. Əşi, o qədər qəliz danışırsan ki, bilmək olmaz ki, nə deyirsən? Mən özüm Tarixi Nadiri kitabını yarısına qədər oxumuşam, amma sənin dediyi anlamıram. Bu bir savadlar hardan başa? Bax elə həmən kitabdır ki, hörmətli tamaşaçılar, biz bu kitabı, yəni məşhur Tarixi Nadir kitabını Masallıda Ərkivan qəsəbəsində sualım var komandası olaraq ortaya çıxardırıq. Təbii ki, hacının birinci adını sizə təqdim edəcək. Qoy özünü tanıtsın hacı, salam aleyküm. Aleyküm əssalam, xoş gəlmişsiniz. Sağ olun. Hacı Həmid, Masallı rayon Ərkivan qəsəbəsi Göllü Cümə Məscidinin axundu. Ay, maşallah. Deməli, sizə hacı deyə müraciət eləyə bilərəm də? Buyuruz, bəli, buyuruz. O səmimi olaq. Bəli, çox gözəl. Çox gözəl. Həm də hacı titulu hər kəsə qismət olan bir şey deyil. İnşallah bizə də qismət olar. Allah hamılarımıza qismət eləsin o yerləri. Bəli. Amin. Hacı, indi bu, qısaca bu kitab haqqında bizə məlumat verərdiniz. Çox tarixi kitab, həm də Tarixi Nadir kitabdır. Bəli. Bu sizə hardan əlinizə düşdü bu? 78-79-cu illərdə o vaxtı kitab tapmaq biraz çətin idi. Mənim Quranım vardı. Mənim də arzum var ki, Quran oxuyam, Quran dərsinə getmək istəyirdim. Və bir Quranım vardı, o da çox köhnə idi, vərəqləri cırılmışdı. Mərhum atamla biz onu qonşu kətdə, Bədalan kəndində kitab təmirçisi bir yaşlı kişi vardı, onun yanına apardı. Kitabı verdik və bir həftədən sonra gedib Quranı ondan götürəndə, o bizə təklif elədi. Dedi ki, bəs məndə bir dənə Tarixi Nadir kitabı da var, satıram onu. Müəyyən məbləğ dedi, atam da həmin məbləğə... O, pul qarşılığında satdı sizə. Bəli, bəli, satdı bizə və biz də o kitabı orada aldı. Kitabdakı həmin vaxtdan, harasa 78-ci ildən bizim evdədir bu cür. Yəni o adam yaşayırmı, ölübmü? Xeyr, o vəfat eləyib. Vəfat eləyib artıq. Yaxşı, belə deyək, bu indi siz, o sizə Tarixi Nadir kitabı deyə satdı bunu sizə. O vaxtı da neçə yaşınız olardı? O vaxtı təxminən mən 6-cı sinifdə oxuyurdum. 6-cı sinifdə, amma atanızın, rəhmətliyin, neçə yaş olardı? Onun olardı, 60 yaşı olardı. 60 yaşı. Atanız bilirdi mi bu yazıları filan? Xeyr, xeyr, bilmirdi. Bəs nə bildiniz bu Tarixi Nadir kitabıdır? Satan kişi bizə dedi ki, Tarixi Nadir, həm də kitabın adı üstündə yazılmışdı. Onda mən yavaş-yavaş Quran dərsi oxuyurdum, ona görə hərfləri tanıyırdım. Ona görə, bəli, gördük ki, həqiqətən də Tarixi Nadir kitabıdır burada. Və biz o kitabı aldıq. Sonra elə həmin o 78-ci illərdə, indi 30 il müddət ki, bizim evdədir, elə uzun müddət maraqlanan olmayıb. Sonra da bu gördük ki, bu elə də dini məclislərdə o qədər lazım olmayan kitabı kimi. Evdə qalmışdı, özüm arada maraqlanırdım. Və bu kitab da ki, bu günləri bəli, ortalıqdadır. Biraz yardım olsa, mənəvi dayaq olsalar, biz bu kitabı tərcümə eləyərik. Və burada Azərbaycanın tarixinə aid. Yəni oxuya bilirsiniz də acı bunu? Bəli, inşallah. Yavaş-yavaş. Farsçadır da bu. Bəli, Farsın nəstəlik çapında yazılıbdır, nəstəlik formasında yazılıbdır bu, nəstəlik xətti ilə. Müəllifi də ki, bu kitabın müəllifi Mirzə Mehdi xan Cənnətidir. Yəni ki, Nadir Şahın Mirzəsi olubdur, Mirzə Mehdi xandır. Və kitab miladi təqvimi ilə 1272-ci ildə çap olunubdur. 1272-ci ildə çap olunubdur. Hacı, bu yazı ki var ha, bu mənə diqqətimi çəkir. Bu yazının üstündə nə deyir, nə yazır burada? Yazır ki, kitabı tarixi Cəhan Kəşani, yəni bu kitab ki, Cəhan Kəşan, məhşur tarixi nadiri. Ki, bu tarix nadir, məşhur tarix nadir kitabı var bu. Yəni kitabı. Buradan bilinir ki, bu tarix nadir kitabı. Bəli, bu tarix nadir kitabı, bəli. Amma mən bura gəlmədən əvvəl bir məlumat aldım ki, bu kitabın orijinallığı ondan ibarətdir ki, burada Nadir Şahın özünün möhrü var.
Bəli, bu kitabın axırında, yəni ki, kitabın tamamlanması yerində 3 dənə burada möhür vardır. Bunu Bəxtiyara göstərək, tamaşaçılar da izləsin. İnşallah, yəni 3 dənə möhür yeri vardır ki, burada... Əlizlə göstərin hacı o möhürü, xahiş edirəm. Yəni ki, burada müəllifin, mətbəənin və çox güman ki, məsələn, Nadir Şah kimi oxunur, Nadir Şahın öz möhürlərindən birisidir ki, burada vurulubdur bu kitaba. Və kitabın burada özü haqqında yazılışda ki, burada... Kitab Şaban ayının 10-unda 1272-ci miladi ilində çapdan çıxıbdır və... Orijinal oxuyun da bunu. Olar mı? Bəli, bəli. Orijinal oxuyun. Dərdəhəmi şəhri Şaban müəzzəm Şaban ayının 10-unda sinə, yəni ki, il həzarı dövüsdü həftadıdır. Yəni 1272-ci ildə bu çapdan çıxıbdır. Əsli nüsxə, görürsün yazılıb da, əsli nüsxə kitab məzbut xətti Əmir Yusif Milani. Ki bu həmin bu kitab ki, bu xəttatı da bunun Əmir Yusif Milani olubdur. Bu kitabın və 1272-ci il bu da rəqəmlərlə də yazılıbdır ki, bu həmin bəli, o mətbəədəki Dərkarxanəyi mərhum Axund Molla Salih Bəsiyi. Mərhum Axund Molla Salih Bəsiyinin çarxanasında, yəni kitabxanasında, o çapxanasında bu çap olunubdur. Vəssalam, şüttaman bir dənə də möhür. Bəli, bir dənə də fəsat vurulur. Bu da, hörmətli tamaşaçılar, gördüyünüz kimi Tarix Nadir kitabı Ərkivan qəsəbəsində. Yenə mən sizə göstərim, baxın. Burada artıq bu yazı yerini alıb, acının biraz əvvəl qeyd elədiyi kimi Tarix Nadir kitabı. Hətta burada rəsimlər də var. Mən burada göstərim sizə. Acı hardadan onu tapmağa kömək eləyin. Şəkillər də var. Hətta məsələn döyüşdür ki burada. Yəni ki, bu döyüşdə Hindistan şahı Məhəmməd şahla Nadir şahın müharibəsindən gedən döyüşdür ki, hətta Nadir şah özü də irəlidə dayanıbdır daha döyüşdə. Sonra və s. Sonra burada bir Nadir şahın olduğu bir yerdə var. Onda yəni ki, saray əyanları ilə əyləşdiyi bir yerdə var. Hörmətli tamaşaçılar, görürsünüz, Nadir Şah öz həyəti ilə, öz əyanları ilə, qardaşları ilə, yandakılar da qardaşlarıdır, sağda, solda. Yaxşı, hacı, keçək əsas məsələyə, masallı nə ilə qürrələnir? Masallı təmiz havası ilə, gözəl suları ilə, gözəl dindarları ilə, gözəl insanları ilə, isti suyu ilə, bəli, bu cür, məsələn, viləş çayı var bizdə və s. Amma əsasən, məsələn, talış meşələri var, amma əsasən masallı qürrələnir. Məsələn, bu cür ki, gözəl çeşməli bulaqları ilə, gözəl dadlı sulu bulaqları ilə, gözəl insanları ilə və bu yer ki, bəli, həmişə dinə çox rəğbətli olan bir yer olubdur, dindarlığı ilə. İndi bax, havası dediniz. O hava Sumqayıtda da var. Yaxşı hava, təmiz hava, Bakıda da var. Bəxtiyar deyicə, yenə Sumqayıtı saldın oraya. Bəli. Yəni, o dindarlar deyirsiniz. Allah şükürində Azərbaycanın çox yerində var, yaxşı insanlar. Amma mənə bir söz nə lazımdır? Masallı, masallıya aid nə ilə bir şey ilə ki, qürrələnsin. Biz masallını təbliğ eləyək də dünyaya. O cəmaat bilsin ki, masallı bax bu haqq hesabla qürrələnir. Masallının isti suyu var. Və salam. Sonra dulusçuluq sənəti var bu masallıda. Bu cür belə. Bəsdir də bu. Bəli, bəs eləyirdi. Bu bəsdir. Hər bölgədə elə bir-iki belənsi nemət olsa elə insanlara bəs olar bu yəqin ki. Hörmətli tamaşaçılar, sualım var masallıdadır. Amma bu haqq hesab ki, vardı, hamısının şahidi oldunuz. Bu da masallının Ərkivan qəsəbəsində idi. Sualım var, bunu ortaya çıxartdı və Məşədibat deyir ki, balam, bu Tarix Nadir kitabını yarısına qədər oxumuşam, mən sən deyəni başa düşmürəm, bu bir savadlar hardan başa düşsün. Amma bu 3-4 səhifəlik Tarix Nadir kitabı yox, bu 143 səhifəlik Tarix Nadir kitabı idi ki, biz də bunu çəkdik və sizlərə əks etdirdik. Biz hələ ki masallıdayıq və səyahətimiz hələ də davam edir. Voy a cantar esta canción con mucho cariño de mi corazón a la República.
Bu beşik Lənkəranda çəkdiyimiz beşiyə bənzəmir, hörmətli tamaşaçılar. Masallıda Bala Kolatan kəndində görürsüz. Usta, adınız nə idi? Mənim adım Arifdir. Arif. Arif ustanın düzəltdiyi bu beşik, hörmətli tamaşaçılar, əsl dədə-baba beşiyi idi ki, biz burada qədim bir kənddə hardasa yaşı nə qədər olar usta bu kəndin? 250 ilə yaxındır. 250 ilə kəndin yaşı var, ata-babalarımızdan işləmişik. Bunun da tarixi Bala Kolatan, buna ona görə deyirlər ki, Bala adında bir kişi Lirikdən gəlib, köçülüb, gəlib burada, yaylaq olub bura. Məskunlaşıb var burada, elə o vaxtdan da biz oturan xalqıq, bir şey köçəri deyil. Köçəri deyil. Bəli, bəli. Çox gözəl. Usta, yaxşı bax, həqiqətən də görürəm, əllərinizə sağlıq, yəni güclü, qüvvətli olasınız, amma əyaqlarınız yəni sizə əziyyət verir, amma buna baxmayaraq siz əl işinizdə məşhursuz. Kənddə, ümumiyyətlə, Masallıda soruşsalar ki, Bala Kolatanda kim usta? Arif. Arif usta. Deyəndə ağla nə gəlir? Müqəddəs ana laylası gəlir mənim yadıma. Bu beşik başında çalınır, ha. Çalınır. Ha. Mən qabaq sapoznik işləmişdim. Çəkməçi. Çəkməçi. Ancaq mən fikirləşdimizdə mənim heç bir müəllimin dadım olmayıb. Rıstı məndə bir düşüncə yaxşıdır. Mən getdim, baxdım, necə düzəldirlər. Onu ev formada da öyrəndim, gəldim birinci dəfə düzəltdim. Bax, bunun içini, belənçi bunu çıxardır o. Çıxardı bunu. Balaca rəndədir, bunu içini çıxardır ki. Sonra... Düzəldirsən bunu. Hə, bunu indi dizimə vururam. Bax, dizimdə. Bunu ufuna yavaş-yavaş. Özdə bu gələ elə ola ki, elə ola, bu hamı eyni ola. Bir balaca bunun o yoğun oldu, bu birin tərəfi nəzik oldu, oradan atacaq, sınacaq. Hə, bunu elədik, bu formada dizə ki vurduk, bu formada çətindir bu. Bazən biz onu qaynadırıq eləyirik, o kövrək ağac ki var. Ağacı bu formada hazırlayıram, təmiz hamısı hazırladım. Bir də qalır onu əyməyi. Əyməyi istəyən böyük ləyən ya teşt, teşt deyirik də bizim deyirik. Onu qaynadıram, sonra düzürəm onun üstünə, parına. Sonra örtürük o palazını. Palazının örtündə o qaynayandan sonra o par dəyir ona. Sonra elə heç hasımət səmir, nə bir şey, yes, razı. Bağladım, bu ki, əyildi, qutardı. Anadan ümumiyyətlə bir yanıqlığın varmı? Xeyr, mənim atam olmayıb, atasız gəlmişəm. Ancaq atam ola-ola səğir olmuşam. Baxmayıb mən, ancaq anam mənim üçün hər şeydir, müqəddəsdir. Mən anamı çox sevirdim. Allah ölənləri rəhmət eləsin, anam 5-6 ildir rəhmətə gedib. Ancaq mən fəxr edirəm ki, belənçi anam olub. Və o səni beşikdə böyüdüb? Bəli, həmin bu beşikdə mən böyüdüm. Layla, bizim ana laylarımız bizim seyyamızdır, bizim bağatı kürümüzdür. Mən şairəm, bu sənətimə baxma, mən şairəm. Peki, deyəsən, bir dənə bayatı deyəsən, bir ana haqqında və ya beşik haqqında, nəsə? Beşik haqqında yadımda qalmaz, amma mən xəstəxanada yatmışam ayaqlarıma görə. Gördüm Bakıdə. Gördüm ki, daha əl çəkmir də bu kipsdir, taxta bitirə girib ölürəm. Ona görə gəldi bir dənə, qəzəl yazdım. Nə cəfalar çəkir bu dünyada canı xəstənin. Həbsədə də güşə gəlir, tez qaralır qanı xəstənin. O qədər ağlayır ki, ürək dözmür, yağlı, yara olur. Bilirəm, kam alıb bundan düşmanı xəstənin. O qədər səbr eylədim ki, qəlbimi şad eyləyim. Günü gündən çoxalır fizik canı xəstəm. Heç kəs deməsin ki, qorxuram zindanlardan. Daşlarda qala olur dörd bir yanı xəstəm. Bəsdir Arif, qan çəkmə dünyada sən. Axır tapılacaq bir dərmanı xəstəm. Oh. Sənə quzu kəsim mən. Çox sağ olun. Canab Muxbir, çox sağ olun. Allah sizin canını salamat eləsin. Heç bu sözü mənə deyən olmamışdı. Bəxtiyar, Canab Muxbir. Vallahi siz insanların hamını, o istedadları siz çıxardırsınız meydana. Sizə hamı gələ minnətdar olsun. Hələ o pisləri də sizdən qorxurlar. Pislər də sizdən qorxurlar. Niyə? Pislik eləməkdə çəkinirlər. Amma yaxşıları da işıqlandırırsınız. Usta, qayıdaq beşiyə. Bu beşik sənəti neçə ildir bax davam elətdirirsən? Bu beşik ili çoxdur. Məsələn, mənim böyük oğlum Şəhriyarın 74 təvəllüddür. Ondan qabaq da mənim üçün beşik düzəldirdim. Yəni təxminən 10 il, 15 il? 35 ildir mən bu sənəti eləyirəm. Bu beşik mən dedim ki, Lənkəranda
düzeldilen beşiğe benzemir. Bu tam dede baba beşiğiydi. Temiz. Niye ben öyle dedim? Ona göre dedim ki çünkü bu asıl ağaç beşiğiydi. Sağ ol. Fanarka'da değil. Ay sağ ol. Fanarka hazır şeydi, o zahmet tel. Beşik eğer sen uşağı ana zahmet çekirse onun o beşiğin üstüne de gel zahmet çeker. Hele ona göre de indiki gelinler hiç beşik üstüne laylay çalmırlar. Ona göre bizim uşağlarımız çoku gidip o Avrupa müzikleri ne bileyim öyle bir özür istiyorum meclisten uzak. İt boğuşurlar, pişik boğuşurlar, hay hay hay. Çünkü o muğami, o layla... Temeli layla olmuyor. Olmuyor, bana. Dinlemiyor bunu. Sağ ol. Allah aldı sana. Bir tane sualım var ama... Masallıdansınız, düzdü mü? Bale. Balaçolatan kendinde. Bale. Yani burada doğulmuşsunuz, boya başa çatmışsınız. Artık neçe yaşınız var? Benim 63 yaşım var. 63 yaşınız var. Maşallah, Allah can sağlığı versin. Masallı neyle gururlanır dayı? Avvalan bizim zona ki var Lankaran. Biz mesela sanayi şehrimiz, belki büyük şehrimiz Lankaran'dı da. Masallı esas kuryalanır biz konakperverliği. Bizde yüksek, cahitte konakperverlik yüksekdi. Yakşıdı. Ondan başka ben masalda mesela özüne göre mesela ekini var, terevazi var. Mesela ne lazım da mal saklayabiliriz bu formada. Çöreğin kazanan adamlardır. Göre gurelenirsiniz. Gurelenirim bende. Çünkü biz halal çöreğimizi yiyoruz. Ben daha sözüm yoktu hürmetli tamaşaçılar. Çünkü Arif Usta'nın hakikaten de hem dilini hem de dilçeğini de gördük. El işini de gördük. Verdiği cevabı da gördük. Bunun üstüne artık söz söylenmez. Ne diyeyim? Biz Arif Usta'ya can sağlığı dileriz. Siz de can sağlığı dileyin. Ben hemşe demişim. Qoy deməsinlər ki, səbuyu hara getdi, başlayır, yenə neyse ki, məsəl, öğüt, nəsiyyət filan. Yox, bu belə deyil, insan gərək içindəkiləri söyləsin, çıxarsın ortaya. Heç bir ailə başçısını, içində Arif Usta, sən də onun içində daxilsən, heç kimi çörəyə möhtac olmasın. Arif Usta, sağ ol, var ol, Allah can sağlığı versin. Siz de sağ olun. Səbuhinin masallı nağılı davam edir. Esta kansiyon. Papağçı Zahid'in Zəmbil papağı. Alay Folklor Ansamblının məharəti. Cantar esta canción. Məşhur İsti Sudan sonra. Birazdan. A la República Dominicana, la casa del merengue y la casa de la bachata. Yəqin kənd adamları, bazar dükana yolu düşənlər, dəniz qırağında gündən qorunmaq istəyənlər həsirdən papaq görüblər. Biz Masallıda bu işin ustasını, peşəkarını gördük. Yaxşı kişilərdən biri həsirdən papaq toxumaqla insanları günəşin qızmar şualarından qoruyur. Masallıda sualım var. Komandasını təbii ki gəzib dolandıqca və bu missiyanı biz həyata keçirdikcə isti də təpəmizdən döşüyür. Necə deyərlər, ləhləyirik. Amma bu ləhləmək gözəl bir ləhləməkdir, hörmətli tamaşaçılar. Türkoba kəndində görürsüz, bir ailə, vahid bir ailə nə ilə məşğuldur? Aqsaqqal, evin eşiğin nə idi, rəisi? Evin eşiğin rəisi arvaddır da. Və siz kimsiniz, Mavi? Yox, mən baş komandanım. Baş komandan, qoşun başçısı da? İsrafil. Alal olsun, istafir kişi. Eşidirsiniz, əcəb edirsiniz. İşliyə işliyə məni eşidin. İsrafil kişi, neçə yaşınız var? 75 yaş. 75 yaş var. Türkobada məşhursuz da, düzdür? Məşhuruz ki, tanıyırlar hamı məni. Ha, nə deyirlər sizə? Aksakal deyirlər də, nə deyirlər mənə? Yox, yox. İsrafil kişi deyəndə ağla nə gəlir? Hansı mənada sual verilir mi onu başa düşürüz? Ay sağ ol, toxuduğun haqqı hesab var ha? Bəli. Ha, bax bu ağla gəlir mi bu sənət? Bəli, bu mənim sənədimdir, sırf sənədimdir. Ata-babadan qalan sənətdir. Ata-babadan? Yəni sən öyrənməmsən, atandan öyrənmirsən? Deyil, babalarımızdan öyrənmişik bunu. Hələ də bu sənətdən məşğulüyük. Onda belə deyək də, bu ancaq Masallıda, Türkobada bu qədim əl işidir ki, siz bunu davam elətdirirsiniz. Bəli, bəli. Neçə ildir? Təxminən bir 50 ildən çoxdur bununla məşğulam. 50 ildən çoxdur.
Hal oldu. Bəxtiyar görsən mi? Komandir hansıdır? Baş komandan. Bu kadın değil. Sen solunda oturup. Ne acepse solunda oturup. O deyirlər ki solunda oturmuşsan ha, ehtiyatlı ol. Ana, bəli. Can, orduda öğrediblər. Bəli, oğlum, ne o, deyil. Sözüm can, deyil. Ana, can. Ne tersiz, ne var, ne yok? Yaxşı, sağ ol. Ya. Ne deyir bu? Ha? Başa düşmürüm, o söz atır da sana. Söz atır, ha, görsən mi? Mənə görə, xal atır. Ha, görsən mi? Yaxşı. O söz atan kişidir, bak ki. Çok istemeyden de o. Siz isteyin. Çok istemeyden de o, hürmet saklamaydan da o, yaşı uygun da o. Ay sağ ol. Çok güzelliğe görürüz. Neçe elde aileliyiz ana? Ha. 58'de oktyabrın 16'sında evlenmiş. Bu kişiyle? Yok, 58'de. İsrafil'le? Vale. Yaxşı. İsrafil nece bakır size? Yaxşı. Onun ne hürreni var bana bakmasın. Ben çalışkan kadın olmuşum. Yedi baş böyle büyük aile, beş oğlan asker yollanmışam. Gözün ucundan baksa neyin yersen ona? La yaxşı, o da baksa bana yaxşıydı. Bu yaşta birbirini böyle başa düşmek yaxşıydı. Ana neçə yaşın var? Ben 38 tavalıydım, önümden 70'den böyle bir yaş. 71 yaşsız. Bir yaşa keçmişim. Demeli aranızda neçə yaş fərqi olur? Benden 4 yaş. 4 yaş fərqiz var. 4 yaş yadımda da tavalıydım, elə tarıqlar, savadlı olmuşam, 11 yaşa olmuşam. Neçə yaşındandır bu lıqdan toxuyursan? Bu ara, qadimidən qalandır, hə. Bu da özü su qırağında çox batarlıqlarda bu biçən zaddır bu. Bu da bu lıq deyirlər, onun adı lıqdır. Siz də Türk obadansınız? Bəli, o qonşu olmuş. Hardan kənddə, hardan, hansı kənddən gəlin gəldiniz? Mən o, elə bu yaxında, bu qonşuda, elə bu biraz qaba qonşuda, elə bu Türk. Hansı kənd? Türküba kəndi. Türk obanın yaxın eviydi? Bəli. Mənə maraqlıdır bu. Bir kənddən evlənənlər nətər olurlar, bu divardan bir-birinə baxırlar, yoxsa nə qarırlar? Yox, onca qadimi də necə indi də, məsəl üçün bir-birini istəyirlər, baxırlar, toylarda, məsəl kənar tərəfdən, bilirlər ki, istəmək nədir, məsəl, qabaq bizə belə idi, böyüklər gedərdi, qızı seçərdi, şəxsən mənə, bizə elçi gələndə, bunların böyüyü gələn, anası ilə xalası. Bəs israfı kişi? İsrafil kişi de bayandı, dedi ki, alma lazımdır bu, tayyibeli kızdır bu, anam bilir, ondan keçməlidir. Adam dedi, dünya bir patlasa da da mən bu alacağım hala bunu. Öyle dedi. Yok da, yok da, yok. Uzayak da, yok da. Ana, evvel bu eve gelmemiş, bu ocağa gelmemiş, lıq toxumağı bilirdin mi? Mən yok, bu sənəti hiç bunlardan gördüm ki, bunlar qədimində böyüklər, bunların babasatları eləyir. Ha, israfil kişinin. Ha, babaları eləyir. Mən de geldim, gördüm, baxıram, bura belə eləyir. Mən de oturdum, sevindim ki, mən de bu, deyəsən bundan bir şey çıxacaq, ya fikir saxlamaq için de o, ya bundan çörək çıxacaq, elə belə. Bu iş bazaraqlı işdir, bu da lazımlı işdir, deyəsən. Sonra gördüm, panama qoyurlar, ot biçməyə, çörək getməyə, balıq tütməyə. Gel ki, məsəl üçün günəşdə. Sonra dəniz qırağa var, gedirlər, istirahata, maşinlərlə. Ha, var o. Ha, o da gedərdilər, həmin bu papaqlar getdi. Getdikcə görürsən ki, bir çörəyin pulu çıxardı. Çörək çıxırdı, ha? Ha, çörək çıxırdı, görürdü, adam var. Ailəvi elirdi, ailəvi görürsən ki, nə qədər bundan çörək çıxardırdı. Ay, sağ ol. Ailəvi işdə, komanda işində bərəkət var da. Ay. Məsəl üçün, ailəvi 10 nəfər, 5 nəfər yığışardı. Bu sənəti, məsəl üçün, başa çıxardılar, deyir ki, bunun bir qərzinə toxuyardı. Bu da panamalar işə gedərdi. Ay, sağ ol. Yaxşı. Ana, sən də bu ailəyə aidsən. Hə? Qaynımdır. Qaynındır? Niyə çəkinirsən? Hə? Nə olur? Təzə gəlmisən, gəlin. Bak ne geçer maşallah bab, boyun bağım var, sırğan var maşallah, Allah saklasın. Kaba gelinler gün aparırdı diye. Önce ayrı gördüm, kendim vakti bulamadım. Bu kadimdi de ne varsa kadimde var, düzdü mü? Ay sağ ol. Ana siz de beraber bu israfı kişiyle, bu neçe ildi bab bu hakkı hesabı edirsiniz, tokuyursunuz? Biz de demeliyiz. Eyni zamandır. Mecburen tokuyursunuz yoksa zövk alırsınız? Ana fikri kalır ya her zaman. Öyrəşirsiniz. Öyrəşirsiniz. İstərsiniz. Qabaq çox adam eləyir, deyir ki, şimdi çox eləmir. İndi kim eləyir, dinlənir, məcbur deyir. Ona görə fikri qalırlar. Amma təbii siz saxlayırsınız da, maşallah. Can. Bildim, bildim. Bax, indi bax, burada mən fərqli şeylər görürəm.
yanında duruyor. İsrafil kişi, bu nedir baba bu? Kazan altı. Ki... Ha, ki yerde yeri yandırmıyor. Görürsünüz hörmətli tamaşaçılar, bu da bıllıqdandır da toxunub. Bu kazan altı, bu namus qeyrət yox, hələ belə günəşdən mühafizə üçün hörülən panamadır da. Bu zəmbillər, bunlar hamısı israfı kişinin təsərrüfatının, külfətinin əl işləridir. Maşallah, bu da fərqli bir zəmbildir. Bunu Bakıya aparsaq, satarıq bir 100 manata filan. Burada neçəyədir bu zəmbil? 4 manata. Bunu 4 manata gətirib bir yerdən, topdan, Bakıda 100 manata satmaq olar. Niyə? Baxın. Cavan qızların məylə gəlir ki, xoşuna gələr. Hələ buna baxın. Görsə? Bunlar ancaq, hörmətli tamaşaçılar, Masallıda, Türkoba kəndində İsrafil kişinin evində toxunur. Hamısı ərsəyə gəlir. İsrafil kişi, Allah işinizə uvantlıq versin. Bir dənə də sual verib, biz yekunlaşdıraq bu haqq hesabı. Eşidin, qulağınız məndə olsun, əliniz də işdə. Artıq dediniz, 75-76 yaşınız var. Maşallah. 76'da 76'ya keçmişəm məsələsi yoxdur. 75'i vurmuşsansa 76'dasan. Ay sağ ol. Bu masallı var ha. Bəli. Burada talış da demək olur da. Hadi masallı var ha. Var ha. Orada da dedim mən. Çingizə. Orada gəlmişdi, çəkilişə ora gəlmişdi. Dedim sən mənə deyil bu talış dilinin bu ləhcəni orada dedim bilirsən nə qədər əziyyət çəkmişə. Amma mən əziyyət çəkmirəm. Mən öyrənirəm, yaradanın mənə verdiyi bir istedad var ki, onun bəxtiyar da deyir, mən də deyirəm. Ay sağ ol. Bu masallı var ha. Bəli, var. Dinən var. Var, sağ var. Sağ ol, həmişə var olsun. Bu masallı nə ilə qürrələnir, nə ilə belə fəxr edir? Nə var masallıda? Masallı doğrudan da, əvvəla masallı Azərbaycanın deyə bilirəm, mən sıx deməli, yaşayan rayonlardan biridir, əhali gələcək deyirəm. Özü də masalının keçmişdə yaxşı təsərrüfatları olub, yaxşı meşələri var. Söhbət indidən gedir. İndi də haradasa bir 200 min ilə masalda adam yaşayır, insan yaşayır. Deyirəm, yaxşı dağ zonalarında, yaxşı istirahat eləməli yerləri var, yaxşı görkəmli yerləri var. Keçmişdə mən gedib Yaltada baxırdım o imaratlara, filanlara. Doğrudan da mən çox arzulayırdım ki, bizim zonada belə olsun. Elə olsun. İndi şükür Allah, indi baxıram, görürəm, bizim zonada o Yaltıya dönüb. İndi qıraq cəmaat var ha, masallılı olmayan. Bəli. Masallığın nəyini tərifləyir? Gedib elə onun o kurort zonalarını tərifləyir. Nəyini? Nəyini orada o yaşıllıqlar ki var, o təbii yaşıllıqlar bir söhbət yox. Hamı təbiidir, Allah Teala verən nemətdir. Amma çox gözəldir. Sonra biraz da ona rovnaq veriblər, olub lap əla. Əlaçı. Yaxşı imaratlar tikiblər. Doğrudan da bir adam zövqinə baxır. Baxanda ürəyin açır. Baxanda adam... Qürrələnirsə, bəli, bəli. Deyirsən ki, vətənim, elim, obam nə gözəl. İndi mən deyirəm vətənimlə, onları görəndən sonra deyə bilirəm ki, vətənimlə bax, fəxr eləyirəm. Fəxr eləyirəm. Halaldır. Həmişə fəxr eləyəsən, o sinəm var, qabarsın belə. Millətinin, xalqının, elinin, obanın o yaxşı işləri ilə, nümunəvi hərəkətləri ilə, əxlaqı ilə. Hörmətli tamaşaçılar, Türkoba kəndində, yəni Masallıda gördünüz ki, İsrafil kişi də öz ürək sözlərini dilə gətirdi. Çətindir günəşin altında, dağda, daşda. Nə bilim, bəzən görürsünüz, az qarına da ola bilirik, susuz da ola bilirik, amma bu... Yaxşıdır, yerinə düşür, zövq verir. Bizə də, mənə gəlir ki, izləyirsiniz o mavi ekran qarşısında, sizə də zövq verir. Təbii ki, bunlar hamısı sizin üçündür, vətən üçündür. Vətən sağ olsun deyirik, səyahətimiz davam edir Masallıda. We'll be right back.
Usta Zahid Masallının tanınmış papağçılarındandır. Kişinin başında papağ olar deyən sənətkar bizi də qapısından əlboş qaytarmadı. Söhbət sualımıza cavabdan gedir. Nə gördük, nə çəkdik, elə onu da göstəririk. Əssəlamu əleyküm usta. Eşq olsun. Deyirəm ki, nə var, nə yox. Əyləşin, əyləşin, narahat olmayın, iş üzdə olun. Sizi iş üzdən ayırmayaq. Çörəyimiz bu papaqlardan çıxır. Sağ ol. Masallıda əgər papaqçı tapmasaydım, ya mənim üzüm qara olasıydı, ya da masallının. Kimin yüzü qara olasıydı? İnşallah heç kimin yüzü qarası olmayacaqdı, tapacaqdın Allahın köməkliyini. Tapmışam da. Tapmışsan, inşallah yaxşı olar. Ustadın nədir? Ustadım mən Yağıbdır, böyük qardaşım Yağıbdır, mən onunla kiçik qardaşım Zahiddir. Zahid usta. Bəsdir. Zahid usta. Zahid usta, neçə ildir papaqçısan? Mən 75-dən başlayıram. 10 ildir, 15 ildir beləz papaqçı işləyirəm. Bəs başındakı papağanı? Başımdakı papaq olacaq Allahın köməkli. Qoy mən baş üstə. Qoy, ay sağ ol. Qoy. Bir dənəsini də mənim başıma qoy. Baş üstə. Oldu. Nə oldu da? Oradan çıxar bunlar qoy, bunlar çıxar ona qoy. Oldu, baş üstə. Ay sağ ol, bu belə. Nə tərdi Bəxtiyar? Yola öyə getsin. Ha. Yo, bu papaq məsələsi çox ciddi məsələdir. Çünki əsl kişilər papağı ilə tanınıb, düzdürmü? Bəli, elədir. Həmisi keçmişdə o vaxtı papağı var idi. Yaşlılar, qocalar, həmisi qoyurdular. Cavanlar da bəzisi qoyardı. Bu vaxtı elə çoxusu yaşlıların qoyardı elə papağı məsələsi. Papağı qoyardı başına, zad eləyərdi. Əcəb eləyərdilər. İndi necə? Bu papağçılıq sənəti var, ha? Sən açmanda, bax, bu papaqçılıqla məşğul olmaqda məqsədin nədir? Masallıda papağa ehtiyac var, yoxsa sadəcə elə belə nəsə yola verirsən? Yox, həmmi yerlərdə gəlirlər Şamaxıdan, Bakıdan, Zaddan, hər yerdən gəlirlər. O, masallıya? Masallıdan da Boragə tərəfə gəlirlər. Gəlirlər? Bəli. Bura Boradigahdır? Bəli, Boragədir bura. Yaxşı, belə deyək. Bu... Şəkildə də mən papaqçı çəkmişdim, ona da bəzi suallar vermişdim. Çünki papaqçı elə bir papaqçıdır ki, ona o sualları vermək lazımdır. Masallıda papağa ehtiyac duyulurmu? Bəli, duyulur. Hər yerdən papaq qoyan barmağla göstədirlər. Necə olsa, yaşlı adamdır, zaddır, belə əməlli başdır, onu bir az da yeyirlər. Papaq ən keçmişin yaşlıları... Qoymuşdular elə başlarına. Yaxşı. Mən səni sıxışdırmaq istəmirəm. Birinci dəfədir mikrofonda. Bəli, birinci dəfədir. Can, onun üçün də dilim topuq vurur da, eybi yoxdur. Səni çox sıxışdırmaq istəmirəm. Sonra deyərsən ki, səbuhu gəldi, məni bir təhər elədi. Ürəyim xarab oldu, nə bilim, təzyiqim qalxdı filan. Əlim indi işə yatmır. İndi gərək mən iki gün istirahat edim ki, papaq tikə bilim. Mən inşallah Allahın köməklə elə necədir, elə də gedəcək, papağla tikməklə avar olacaq. Halal olsun. Sağ ol, sağ ol. Kişisən, valla, halal olsun sənə. Bəxtiyar, sənə də halaldır yoxsa yox? Bəxtiyarın başının razmeri neçə olar? Bir dənə bax. Onun başının razmeri 58-dir. 58? Bəli. Bəs mənim? Sənin başın 56-dir. 56? Bəli. Deyir, şahımın başı yekə ağlı yoxdur bitkə. Yox, ağlıyorlar inşallah. Elə eyni şeydir. Zahid usta, belə bir sual masallı haqqında. Neçə ildir burada yaşayırsınız? Mən... Oğlandan bu yana. Hə? Oğlandan bu yana masallıdasınız, Boradigahda. Mən 54-də təvəllüdümdür. Boradigahda. Boradigahda. O uşaq çağından 8-i qutarmışam, elə gəlmişim, burada işləmişim, qardaşımla bir yerdə. Nədən gəlmişsiniz? Mən Şəkidən. Sən Allah! Valla. Şəki tərəfdən elə bizim ata-babamız Şəkidən deyil. Əşi, qara qızın dərdi varmış. Sənin Şəkidə onda köhnə dostların zadın olar gəlib bura sənə sifariş verir. Yox, bizim ata-babamız Şəki tərəfdən gəlib. Ata-babamız. Ata-babamız... Əhmətliyin oğlu. Yaxşı, masallıya aid bir sual verim sizə. Masallı var, ha? Nə, bəli. Ay, sağ ol, bəlin şirin. Masallı nəyi ilə qürrələnir?
Her tərəfli kullanırdı. Necə de her tərəfli kullanırdı. Özünə görə, ceyinə görə, necə istəyirsən, her yeyinə görə, cədinə görə, her şeyinə görə kullanırdı. Gördün? Deyirəm ki, hörmətli tamaşaçılar, Allah hər kəsə bir məharət, bir qabiliyyət verir. Zahid Ustaya da bir sual verdik. Hər şeyinə görə, hər şeyinə görə, hər şeyinə görə masallı balam qürrələnir dedi. Amma əl işinə gələndə isə ona hər şeyinə, hər şeyinə deyib yola vermək olmaz. Çünki bu usta artıq əməlli başlı papaq ustasıdır. Allah sənə sağlıq versin. Sağ ol, çox sağ ol. Halal olsun sənə sağ ol, usta. Çox sağ ol, salamat olasın. Bu papağı al, qoy yerinə. Mən gözlərim istəyir. Ay sağ ol. Çünki mən buna hələ pul verməmişəm. Sifariş də eləməmişəm. Nə vaxt gəlib sifariş verərəm, onda mənim sir-sifətimə görə bir papaq tikərsən. Mən gözlərim istə, boş istə. Abi gördün, bax şəkil əhcəsində dedi, mənə gözlərim istə. Sağ ol. Sağ ol, salamat olsun. Şəkillər demişkən sənə, gözü uyuyayım. Sağ ol, sağ ol. Sağ ol, yorulmayasın. Səbuhinin masallı nağılı davam edir. Esta canción. Halay Folklor Ansamblının məharəti. Cantar esta canción. Məşhur İsti Sudan sonra. Birazdan. A la República Dominicana, la casa del merengue y la casa de la bachata. Halay çəkmək xalqımızın qədim və şifahi xalq mədəniyyətinin kiçik bir hissəsidir. Halay Folklor Ansamblı da bu böyük mədəniyyətin kiçik yadigarını böyük həvəs və sevgi ilə davam etdirir.
Vallahi halaldı. Maestro size de halaldı. Bu bacılara, bu kızlara da halaldı. Sağ olun, alkışlara göre de. Hörmətli tamaşaçılar, bu elin, bu obanın gözəl masallının özünə xas bir ansamblı var. Halay folklor ansamblı. Biz balaca olanda, kiçik yaşlarda olanda görmüşdük. Təbii ki, bunlar estafetçilərdir. Hansı ki, bunlardan yaşlıları, bax bu gənc bacılara bu estafeti verdilər, getdilər. Amma hal-hazırda gördüyünüz Halay folklor ansamblı masallıda təbii ki, dinşaldı rəqsi ilə açılış verdilər. Amma yenə də sizə daha ətraflı tanıtıracağıq. Qrupun rəhbərini xahiş edirəm, mən bura gəlsin. Salam əleyküm. Sizin gözünüz aydın olsun ki, belə bir insan yetişdirirsiniz, yəni ümumiyyətlə qrup yetişdirirsiniz. Əslində bu məharət hər kəsə qismət olmayan bir şeydir. Adınız nədir? Natəvan xanım, biraz canlı danışın. Belə bir maşallah, maşallah. Həqiqətən də insan belə içindən, necə deyərlər, o qığılcımları ortaya çıxardırlar. Yəni, demək olar ki, valla hamısı bir həcər kimi, həqiqətən də bir nigar kimi igid qızlardır bunlar. Neçənci ildən də fəaliyyət göstərir bu qrup? Halay folklor xalq kollektivi Ümbülbanu xanım Cəbiyevə tərəfindən yaradılıb ki. Deməli, 57-ci ildə Ümbülbanu xanım iki nəfər, özü qaval çalıb, iki qız festivala gediblər. Amma 59-cu ildə ekip formasında, yəni qrup formasında 8 nəfər festivala gediblər. 59-cu ildə tələbələrin və gənclərin Respublika baxış müsabiqəsinə gediblər. Sonra Bakı şəhərində keçirilən çiçəklən bizim Azərbaycan festivalında çıxış ediblər. Hamısı, qızların hamısı diplom və laureat nişanlarına layiq görülüblər. Yəni Halay folklor xalq kollektivi əsəri mədəniyyət əlaçısı Ümbülbanu xanım Cəbiyeva tərəfindən yaradılıbdır. Hal-hazırda mən onun övladı, yəni mən də halayın bir solistiyəm. Maşallah, maşallah. Mən də halayın bir solistiyəm. 80-ci... Siz də oynamışsınız da belə. Bəli, mən də burada oynayıram. Hal-hazırda bizim üstümüzdə rəhbərliyi rayon mədəniyyət və turizm şöbəsinin müdürü Latifə xanım Mövsüm və Şöhrət Ordenli, Respublikanın əməkdar mədəniyyət işçisi. Yəni onun zəhməti sayəsində biz bugün bu yerlərə gəlib çıxmışıq. Təbii ki, kimsə nəsə bir vasitəçi olmalıdır, dəstək verməlidir. Dəstək verən insanlar yəni var olsun daim. Çünki masallını masallı edəcək nəsə bir şey olmalıdır. Allah sağlıq versin, sağ olun, yorulmayasınız. Buyurun yerinizə. Qızlar, bacılar, xanımlar, bu gözəl insanlar. İndi ikinci nömrəmiz nə olacaq? Lolo rəqsimiz. Lolo. Məşhur Lolo. Ay qızlar, ay qızlar, bura gəlin halaya, halaya. Gəlirik, gəlirik. Ay Lolo. Çekin halay,
Hörmətli tamaşaçılar, Halay Folklor Ansamblı yenə xatırladırıq. Və qızlar, halaya gəlin, xahiş edirəm, halaya gəlin. Gəlin halaya, sağdan soldan. Gəlin qızlar, bacılar, gözəl insanlar. Həqiqətən də Masallının nəinki qızları, ümumiyyətlə insanları çox gözəldir. Həqiqətən də qonaqpərvərdir, halal olsun. Üçüncü nömrə nə olacaq? Ailəli. Ailəli, qurban olun. Necə idi o? Biraz deyin, xahiş edirəm. Ailəli. Ailəli, yələli, yələli. Ailənin o yüzündə yələli qurbanın o. Budağın o yüzündə yələli qurbanın o. Ceyran otlar düzündə yələli, yələli. Ailəli, yələli, yələli. Ay, sağ olun. Maestro hazırıq. Allah sizi də sağ eləsin. Yəni, həqiqətən də siz də zəhmət çəkirsiniz. Sizin də böyük bir rolunuz var, əks etdirirsiniz, yəni bu folklor ansamblına həqiqətən. Gedəkmi ailəli? Bəli, hazırım. Hazırsınız? Bəli, hazırım. Hörmətli tamaşaçılar, Halay Folklor Ansamblının ifasında ailəliyə izləməyə, həm də qulaq asmağa sizi dəvət edirik. Biz Masallıdayıq, Halay Folklor Ansamblının bütün məharətini biz sizə əks etdirdik, amma bizim səyahətimiz isə hələ də davam eləyir. Biz Masallıdayıq. Masallıda sualımıza cavab axtara-axtara gəlib çıxdıq bu elin obanın oğlu. Bir az sonra tanıyacağınız məkanı nəinki Azərbaycana, hətta dünyaya belə tanıtdırmaq istəyən zəhmətsevər bir insanın yanına. Nə sual verdiksə, dərhal cavab aldıq. Elə bilsəydik, başdan bütün sualların hamısını bu ünvana verərdik. Amma yenə də axtardığımızı tapdıq desəm, yalan olmaz. Çox sözə nə hacət? Hər el oba nəyi iləsə qürrələnir. Masallı da bu məkanı ilə qürrələnir. Deyirəm ki, valla nə dəyərli bərəkətli torpaqlarımız var. Göz dəyməsin, maşallah. Hörmətli tamaşaçılar, bilirsiniz ki, sualım var həmişə yollarda öz missiyasını, məqsədini yerinə yetirməyə çalışır. Artıq Masallı sonlanmağa doğru demək ki, artıq estafeti verməlidir növbəti bir proqrama. Harada olacaq, onu Allah bilir. Təbii ki, biz Masallıda bir sual qoyduq ki, balam, Masallı nə ilə qürrələnir? Təbii ki, bir nəfər sadəcə söyləyə bildi və ya 2-3 nəfər söyləyə bildi ki, bu da həyəcandan olan bir işdir ki, Masallıda balam, çox yerlər var. Ən çox qonaqpərvərliyi ilə dedilər. Ondan sonra Yanar dağı ilə dedilər, isti suyu ilə dedilər və biz çox aradıq, araşdırdıq. Həqiqətən mən Masallıda isti suyun olduğunu heç bilmirdim. Amma elə bir şəxslə tanışdıq ki, o bizə tam olaraq isti su haqqında məlumat verəcək. Salam əleyküm. Salam, xoş gəlibsiniz, xoş gördük sizi. Sağ olun, xoş gününüz olsun. Bizim dəvətimizi, necə deyərlər, səmimi qəbul elədiyiniz üçün çox təşəkkür edirəm. Həqiqətən də, yəni bir qardaş kimi, bir böyük kimi bizi qarşıladınız və sizi istəyirəm ki, tamaşaçılar da tanısın. Siz çox xoş gəlibsiniz. Mən Masallı İstisu Fatmiyyə Zəhra Şəfa Sanatoriyasının direktoruyam. Adım Hacı İldirim, Allah yarabdır.
Mən doğrudan da sizin verilişi daim izləyirəm. Xoşum gəlir sizin verilişə. Və öz istedadınızı orada göstərirsiniz. Azərbaycanın görməli gözəl yerlərini orada göstərirsiniz. Və bu gün də Masallıya gəlibsiniz. Masallı, mən deyərdim ki, Azərbaycanın ən gözəl yerlərindən biridir. Masallı salavat sözündə var. Allahümme səllə alə Muhammed və ali Muhammed. Masallı namazgah yerdir. Masallı müqəddəs yerdir. Masallı bir tərəfdən Talış dağları ilə həmsərət, bir tərəfdən Xəzər dənizi ilə həmsərətdir. Masallı Vilək çayı axır, dağları iki yerə bölür Vilək çayı. Dəmbolov zirvəsi var, ən böyük zirvədir. Dəniz səviyyəsində 1650 metr hündürlükdə. Yanar dağı var, Masallı şəlaləsi var, Vilək çay su dəryasası var. Eyni zamanda Masallının müqəddəs qədim adət ənənələri var bu Masallıda. Həmin adət ənənələr mən deyərdim Azərbaycanda ən yaxşı nümunəvi şəkildə Masallıda məhz özünü göstərir. Eyni zamanda bu adət ənənələrlə yanaşı Masallıda ən gözəl nemət Masallı isti suyu var. Bu yerin dərin qatlarından çıxır 68.7 dərəcədə. Suyun tərkibi maqnezium, kalium, kalsium, hidrogen sulfid. Bu sümük oynaq xəstəlikləri, reumatizm, osteoxondroz, radikulit kimi xəstəlikləri, prostat xəstəliklərini müalicə edir. Vallahi maşallah. Hörmətli tamaşaçılar, həqiqətən də mən bu məlumatları hələ Masallıda səyahət etdikcə, Bəxtiyar da şahid olsun, siz də şahid oldunuz ki, mən bu qədər Masallı haqqında dolğun, düzgün və real olaraq məlumat ala bilmədim. Mənə elə gəlir ki, mən kimə mikrofon uzadıramsa, Hacı müəllim, hər kəs elə bil ki, biraz şoka düşür. Səbuhu gəldi, indi elə qəribə suallar verəcək ki, biz qalacağıq yana fırlana-fırlana. Amma siz fırlanmırsınız yerinizdə. Çünki bu dağlarım, bu torpağım mən bulaq sularını içmişəm. Bunların bitkilərini yemişəm. Bunların deməli tərəvəzini yemişəm. Ağ adamsınız. Bəli, qəbul etmişəm. Ona görə də biz heç vaxtı çaşmamalıyıq. Öz vətənimizin oğlu gəlib bura, Səbuhi gəlib. Bizim fəxr etdiyimiz insan gəlib və gözəl televiziya, Xəzər televiziyasına bu bizi çəkir. Mən deyərdim ki, Masallı isti suya gələn insanlar çox qiymətli müalicə alırlar. Burada ekoloji cəhətdən ən təmiz yerdir Masallı. Gördüyünüz, oluruq, həqiqətən. Gördüyünüz kimi bu dağlarda qırmızı kitaba düşmüş dəmir ağızları ilə zəngindir. Sumaq kolları ilə zəngindir. Burada meşələr təmiz paşdır. Ekoloji cəhətdən mən deyərdim ki, dünyanın ən təmiz yerlərindən biri Masallı sayılır. 250 kilometr Bakı şəhəri, bir tərəfdən 250 kilometr Təbriz, bir tərəfdən Trabzon tərəf, bir tərəfdən Qazaxıstan. Ekoloji cəhətdən heç bir kimyəvi zavodu olmayan bir yerdə yerləşir Masallı. Mən Masallı isti suyunu müalicəsini alan insanlara və burada istirahat edən insanlara demək istəyirəm ki, onlar heç vaxtı yanılmaz. Azərbaycanın belə dilbər güşəsində gəlib istirahat edəsinlər, müalicə alsınlar. Masallı doğrudan da gözəl bir diyardır. Elə sizin sözünüzlə, söhbətinizlə burada nöqtələmək istəyirəm. Amma tamaşaçılara bir xüsusu tanıtırmaq istəyirəm. Sadəcə bir xüsusu tanıtırmaq istəyirəm ki, Masallı isti suyundan dünyaya səs salıb. Hörmətli tamaşaçılar, arxamızda gördüyünüz məkan Masallıda isti su deyilən bu məkandır ki, həqiqətən də Hacı müəllimin buyurduğu kimi çox faydalı suyu var və insanlar həqiqətən də bu sudan faydalanaraq müalicə alırlar və hansı dərdlərə dərmandır, hamısını Hacı müəllim sizə göstərəcək. Hörmətli tamaşaçılar, gördüyünüz kimi biz artıq isti su deyilən məkandayıq və suyun mənbəyini Hacı müəllim bizə göstərəcək və təbii ki, bilmədiyimiz hansı ki o nemət haqqında bizə danışacaq, biz də şahid olmadıqlarımızın sadəcə şahid olacaq. Hacı müəllim, bizə vəd eləmişdiniz ki, isti su deyilən bu məkan müalicəvi bir ocaq və nə ilə fərqlənir dediniz? Bu yerin dərin qatlarından 68.7 dərəcədə qaynayaraq çıxır. Aha, bu məkandan. Bəli, bu hidrogen sulfitli su sayılır. Aha. H2S tərkibli hidrogen sulfitli su sayılır. Suyun tərkibində hidrogen sulfit, brom, yod, kalium, kalsium, maqnezium olan mineral sudur, müalicəvi sudur. Bu su qaynayaraq çıxır. 38-40 dərəcədə biz onu vannalara veririk. İnsanlar vannalarda 38-40 dərəcədə qəbul edirlər hidrogen sulfitli suları. Bu 1960-cı ildə həm yerlimiz Alim Kirov institutunda işləyib, Medinstitutda işləyib.
12 Sovet alimi dəvət edərək Mirkazım Aslanlı masallı hidrogen sulfidli suların poliartritlərə təsiri mövzusunda müdafiə ediblər. Və o vaxtdan bu ta qədim zamanlarda bura müalicəvi əhəmiyyətinə malik olan bir ocaq kimi tanınıb. Amma ondan sonra elmi şəkildə 60-cı illərdə öyrənilib. 71-ci ildə isə Azərbaycanın Mərkəzi Komitənin birinci katibi olan Azərbaycan Milli Lideri Heydər Əliyev o vaxtı buranı xüsusi əhəmiyyətli kuruqlar sırasına daxil edib. Və bu su həmin vaxtlardan müqəddəs bir su kimi insanların müalicəsində istifadə olunub. Hacı müəllim, hansı xəstəliklərə dərmandır? Bax. Bu, sümük oynaq xəstəlikləri, revmatizma, osteoxondroz, radikulit, prostatlar. Ümumiyyətlə, insanlar burada öz müalicəsini alırlar. Bütün dəri xəstəliklərində bu su effekti yüksək dərəcədədir. Ona görə də insanlar hər il gəlirlər bura, çoxlu insanlar gəlirlər, müalicə alırlar, təbii müalicə alırlar və öz sağlamlıqlarını bərpa edirlər. Eyni zamanda burada insanların müalicəsi üçün həm də ekoloji cəhətdən təmiz meşə var, dağlar var, vilək çayı var, təmiz bulaqlardan mənbəsi olan vilək çayı eyni zamanda insanların şırıltı axını ilə insanların əsəblərini sakitləşdirir, insanların sağlamlığını bərpa edir. Hacı müəllim, artıq isti su haqqında demək olar yetərli olaraq məlumat verdiniz. Amma bizim həmişə ənənəvi olaraq bir sualımız var. Ən son istəyirəm o sualı sizə verim. Qorxmursunuz ki suallardan? Yox. Hə? Şərəfli olar ki sual verəsiz. Elə mi? Sana cavab tapar. Gözləyirdiniz bu sualı ümumiyyətlə? Ki nə vaxtsa səbuyu gələcək, mənə sual verəcək. Səbuyda o yüksək istiyadat var. Mən bilirdim ki, hasansa bir çətin sualla məni qarşı-qarşıya qoya bilər. Əslində, mən cavabı istəyirəm. Təriflənməyə qəbul eləmirəm. Amma buyuruz. Cavabı qəbul eləyəcəm. Buyuruz. Hacı müəllim. Masallıdansınız və Masallıda həqiqətən də bir Masallının və ümumiyyətlə Azərbaycanın bir qeyrətli oğlu kimi xidmət edirsiniz. Mən buna şahid oldum. Verdiyiniz cavabla yüksəkdə. Masallı nə ilə qürrələnir sizcə? Masallı isti su ilə, yanardağı ilə, təbiəti ilə, dənizi ilə, Azərbaycançılığı ilə, Azərbaycan torpağı olmağı ilə fəxr edir. Bax belə, hörmətli tamaşaçılar. Sualım varın, iki hissəli masallı səyahəti artıq sona çatır. Təbii ki, çox gəzib dolandıqca bu masallıda hər kəsə, qarşılaşdığımız hər kəsə bir sual verdik. Balam, bu el oba, bu masallı nə ilə qürrələnir, nə ilə fəxr edir? Təbii ki, tam dolğun düzgün olaraq bizə bir cavab gəldi. Hacı müəllim, halal olsun, bir masallılı olaraq, bu elin, bu obanın oğlu olaraq tam bizə cavab verdi ki, masallı qədim qalaları, yanardağı, xüsusilə qonaqpərvərliyi, qədim əl işi və sənətkarlığı ilə məşhurdur və qürrələnir. Və yaradan bura elə bir nemət bəxş eləyib ki, bax xüsusilə nəinki masallı cəmaatı, hətta respublikada bu torpağa gəlib, İsti sudan faydalanırlar. Necə biz buradan və bu nemətdən hiss edib, bundan istifadə edib qürrələnməyək? Vəssalam, şüt tamam deyirik. Mən deyirəm ki, həqiqətən də, hörmətli tamaşaçılar, bunu həmişə vurğulamağa çalışmışam. Vətənimiz Azərbaycanı gərək addım-addım, santimetr-santimetr gəzəsən və tanıyasan. Bu el oba çox zəngin təbiətə və qonaqpərvər insanları ilə sevinir və tanınır. Çəkdi Bəxtiyar, danışdı Səbuhi, yazdı Seva, montaj etdi İlyas. Bu da masallı səyahətinin sonu və nəticəsi. İnşallah nə vaxt harda görüşəcəyik, bu da bir qismət talih məsələsi. Necə Bəxtiyar deyir, hələ ki deyirəm, özünüzdən müğayət olun. Bu da böyük, məşhur cənub nağılının axırı. Göydən üç alma düşdü. Kim istəyir, tutub yesin. Halal xoşunuz olsun.